olan bir vasfını gençliği. Herkese salam kızlar. Necəsiz? Yeni vloguma hoş geldiniz. Ben yaxşıyam, çok şükür. Bir neçə gün özümə istirahət vermişəm. Qarşıda mənə daha yoğun, daha çətin iş günləri gözləyir. Bu səbəbə bir neçə gün dincəlmək lazımdır. Dincəlmək deyəndə, yəni belə evdə, ev işləri filan, uşaqlarım, evimizin işi. Geçen defa bir hanım yazmıştı ki bəs əşyalarınız, qablarınız falan filan. Kızlar, bura mənim mamamın evidir. Ona göre buranın qabları, buranın əşyaları, buranın iş qaydası hamısı mamam tərəfindən idarə olunur. Mən sadəcə kömək eləyə bilərəm. Mən təbii ki seçə bilərəm, ala bilərəm, amma gərək yoxdur. Onun mətbəxi, onun evi Allah başımdan əziz eləməsin. Ne kadar ki o var, ben evin sadece çekilip kenarda duran bir kızıyım. İşi o idare edir, yeməkdir, təmizlikdir, hər şey o idare edir. O özü severək eləyir ev işlərini, heç kimə, mənə ya da ki Ləmana, Səbişə heç ehtiyacı da yoxdur. Maşallah, maşallah, mənim mamam çox qocaq, çox səliqəli, çox gözəl iş bilən qadındır. Əsla da yorulmaz iş görməkdən, yemək bişirməkdən. Enerjisi o barədə tavandır. Arada sırada mən belə kömək eləyərəm, arada sırada belə 500 qab yuvaram. Amma o demək deyil ki, evi mən idarə edirəm. Xeyr qızlar, mən heç bir iş idarə eləmirəm. Mən sadəcə işə gedirəm, işdən gəlirəm, uşaqlarımla məşğul oluram. Hər bir iş mamamın öhdəsindədir. Yüngülcə belə ev işlərini elədim. Daha sonra hazırlaşıb çıxacağım. Kızımı hazırlığa koyup oradan da pediküre getməliyəm. Çoxdan da bu işi aksatmışam. Düzdür, qış aylarında bu çox da belə vacib olmasa da, amma yenə də mən özümü yaxşı hiss edirəm. Pedikür yaxşı olanda özümü də yaxşı hiss edirəm. Ona göre yazılmışam. Rənanı hazırlığa qoyandan sonra pediküre gideceğim. Əl dırnaqlarıma dəyməyəcəm, toxunmayacağım. Düzdür, biraz dibi gəlib, amma hələ ki belə xoşdur mənə. Dırnaqlarım haqqında vlogun sonunda söhbət eləyərik. Bəzi xanımlardan dolmuşam çünki. Burada söhbət eləməyim, videonun sonunda dırnağım barəsində söhbət eləyərik. Dediyim kimi əl dırnaqlarıma toxunmayacağım, sadəcə ayaq dırnaqlarımı edəcək. Ona yazılmışam. Ondan sonra da elə başca 2 saat, 3 saat çəkir. Əgər mən çata bilsəm qızımı götürüb gələrəm. Əgər mən çata bilməsəm qardaşı götürüb gələcək. Biz evdə görüşərik qızımla.
Nəyi? Burada quruyanları yığdım. Onları qatlayıb kənara qoyacağam. Daha sonra ütüləməkdən ötürü ya mən ütüləyərəm, ya ləman, ya mamam. Hələ ki bilmirəm. Mən sadəcə yığdım, qatlayıb kənara ayıracağam. Bir də qızlar, bəzi xanımlar sual verir ki, bəs izlədiyiniz burada xanımlar varmı? Təbii ki var. Mən izləyirəm, Solmaz bacını izləyirəm, Ləmanı izləyirəm. Ləmanı zaten mən heç vaxt izləməkdən vaz keçməmişəm. Fürsətim nə vaxt var idisə, mən qaça-qaça Ləmanın kanalına qaçmışam. Ləmanı izləyirəm, ondan sonra Çiçək bacını izləyirəm, ondan sonra yəni bu dəqiqə ağlıma gəlmir, amma çox xanımı izləyirəm. Yazmıram onlara, çünki mən öz kanalımda şərhləri idarə edə bilirəm. Xoşuma gəlməyən, qanıma qaraldan, keyfimi pozan hansı şərh varsa mən onu təsdiq edib orada göstərmirəm. Amma gedib başqa kanalda yazanda artıq mən onu idarə edə bilmirəm deyə ona görə də başqa yerdə yazmıram. Qanımı qaratmaq, keyfimi pozmaq, motivasiyadan düşmək istəmirəm deyə gedib heç kimin kanalında yazıb şərhlərə məruz qalmağı istəmirəm. Bu qorxu bizi nə yapacaq? Misir tarixi haqqında bir bilgi verim. Məlum Həzrət Yusufun da yaşadığı dövrlər olan bir dövr var Misir tarixində. O dövrün tarixi əsaslara əsasən düşünülür ki, Akhenaton adlı bir firavunun vaxtında yaşanır. Şimdi bizim bu Akhenaton'un çok Akhenaton kinosunda var da. var. Evet. O kinoda var. Tarihi əsaslara görə tarixdə də var, amma Akhenaton ilginç göstərən başqa bir olay var aslında. Ondan əvvəlki firavunlar mən tanrı, mən osu, mən busu deyə insanları idarə eləyərkən Akhenaton durur, deyir ki, bizim nə qədər tanrımız var, çox oldu. Gəlin bunları biraz azaldaq. Bir dənəsi olsun. Bayağı. Hamısını işdən çıxartır. Bir gün oyanır, adamın elə bir beynini ilişir, deyir, yox, bunları asanlaşdıracağam. Və baxır mitologiyaya, yəni onların öz dinlərinə. Bunların ən üstü nədir deyir? Ən üstü hamısını. İşte tip var, osu var, busu var deyirlər. Ən üstü də Ra'dır. Yanında Ra olsun. Güzel. O bizləri tunuyun. Mən elan edirəm ki, tək tanrı var, o da Ra'dır. Ya başlatmadan. Başlatmadan da Muettu pappa. yəni mənbəsini təsdiqləyim. Scommetto di Badetti, muettu pappa. Ta gedib oradan oxuyardıq da. Onu deyəcəydim. Hə, sən qoyum rəhmətən. Buradan referansına bax. Hə, bizim bu Misir tanrısı, yəni ən üst olan Ra, Misirlilərdə sən də illaki görürsən, izləyicilərdə görənlər var. Bir tək göz olur, belə sürməli qaşlı bir tək göz. Hətta İlluminati ilə də bağlaşdırılan əlaqəsi yoxdur. O tək göz əslində Misirdəki günəş tanrısı olan Ra'nı təmsil edir. Yəni günəş hər yeri görür. Ra hər şeyi görür. Səhv eləmirəmsə bu tam dəqiq məlumat deyil, amma səhv eləmirəmsə Misirlilərin Ra sözü görmək, görən deməkmiş. Bunun bəs Quranla nə əlaqəsi var desən, Əlif Mim Ra deyilir Quranda. Hansı surə? Bəzi teoriyalar var ki, Allah bilən və görəndir. Deyir ya, Quranda bir çox yerdə, bəzi hədislərdə də var, Allah bilən və görəndir. Əlif Mim Ra o demək ola bilərmiş, ona bir işarə ola bilərmiş. Allah bilən və görəndir deyə. Teoriyalar təbii bunlar, düşüncələr. Amma məncə maraqlıdır. Kimin teoriyası? Mən qadağan eləyirəm ki, Ra nə deməkdir? Bunu kim deyir? Nə millət deyir? Ansiklopediya şahısında mənim. Bilmirəm. Yox, bir də mənim hocalar deyir, yox, din əhli əlaqəsi yoxdur. Din əhli belə şey deməz. Məzhəblər deyir. Din əhli belə şey deməz. Din əhli deyir ki, o soxma bizi Misirlilərə falan filan. Astagfirullah. Amma tarixi araşdırmacılar ola bilər. Mənim ən azından gördüyüm şeydir. Yer qazan adamları unutmadığı yer qazan insanlar var idi. Qəbir. Yox, tarixi bir əsər tapılanda onun qazıntısını Xəzinədar. Xəzinədar. Arkeolog. Yaşa.
əl yaşa arkeoloqların, arkeoloqların çıxartdığı çalışmaları inceləyən tarixçilər olur. Tarixçilər də nağırlar. Deyirlər ki, bəzi bənzərliklər varsa, bəzi millətlər arasında, bu millətlərin bənzərliklərinin bir ortaq nöqtəsi ola bilərmi deyə çalışma aparırlar. Vay. Çəkdi də. Bunu mən demişdim. Qəşə çəkdi də. Pis deyil, bənzəyir. Bənzəmək yox, yalnız çizgilərinə qəşə çəkdi. Aferin qızım. Sən itirirlədim, damarlar belə gedir də. Aferin. Amma mən demişdim ki, bunu eləmə, bunu bərabər elə. Burada sümük falan da çəkəcəkdim mən. Hətta burada çəkərsən də Allah. Yanağı orada. Aferin Rəniyə, aferin. Orada bunlar damarlar. Bunu mən dedim. Dedim belə çək. Səndən belə bir şey istəyirəm. Burada qayəm nədir tam olaraq onu başlayalım. Dərinlik başlamağa çalışıram uşağa ki, maska ilə üzünün arasında fərqi ayıra O bilsin. maskadır. Hə, o maska. Onu hələ dərinliyə öyrədəcəm. Ondan sonra damarlar çəksin ki, əli daha çox praktik eləsin, aralarına ara qoymağa çalışsın falan. Mamam artıq yeməyimizi hazırlayır. Mən də hazırlaşıb çıxıram. Saat 4-də qalıbdır. Biz 4-də evdən çıxırıq ki, 5-ə qədər Rəna hazırlıqda olsun. Mamam yeməyimizi hazırlasın. Biz də qaydanda bu dolmanı bəhbəhlə ləzzətli yeyərik. Sonunda bu kitabımı bitirdim. Artık gece saat bu videonu çəkəndə gece saat 3'ün yarısıdır. 25 dəqiqə işləyib 3'ə. Kitab azca qalmışdı, bitirməmiş yatmaq istəmədim. Sonunda bitirdim. Çox qəşəng kitab idi. Yaxşı ki oxumuşdum. Məsudə Cabbarın kitablarını sevirəm. Bəziləri var ki oxuyuram, yəni oxumasam da olar kimi gəlir. Amma bəzi kitablar da var ki, indi başqa kitablarım var, amma həmən keçid eləmək istəmirəm də. Yəqin ki bir neçə gün bu kitabın təsirində qalacağam. Kitab yaxşı sonla bitəndə mənə daha çox qəşəng təsir eləyir. Yaxşı mənada təsirində qalacağam kitabın. Bir də burada nəyi xoşladım? Qəhrəman haqqında danışanda həmin o qəhrəmanı oxşatdığı bir ad deyir. Hətta özü də buyurur ki, bəs girib Google-dan baxa bilərsiniz. Bəs Kənan onu oxşuyur kimi. Girdim, baxdım. İnan kitabın ondan sonraki qədərinin hamısını, yəni gözümün qabağına onu gətirərək, o xarakteri gətirərək oxudum da. Yəni Kənan gələndə, Kənan sətirləri gələndə gözümün qabağında həmin adam canlanırdı. Bu da mənə xoş oldu. Keşke qızı da bir oxşatacağı bir şey olsaydı, bir kəs olsaydı, onu da belə görsəydim, gözümdə onu da canlandırsaydım.
Nəysə kitabı bitirdim. Sonunda əslində çoxdan başlamışdım amma vaxt eləyib oxuya bilmirdim. Sonra əlimin dalını yerə qoydum və sonunda bitdi. İndi bundan sonra nə idi o kitabın adı? Səndən qalan nə idi? O görəm yanımdadır da oxumamışam. Hə, bu kitab. Yox, dinləməlidir bu. Yox. Səndən qalan noyabr idi, səhv eləmirəmsə elə bir kitabı idi, qoy görüm. Kitabların hamısını, hə, səndən qalan noyabr. Dilşad Talıbova. Bunu oxuyacağım indi. Bunu bilirsiniz, izləyicim göndərmişdi. Bunu oxuyacağım indi, bunu başlayacağım oxumağa. Amma həmən oxumayacağım, yəni günün sabahdan 1-2 gün bu kitabın təsirində qalım. Sonra başlayacağım onu oxumağa. Artıq qızım da yanımda yatır. Artıq gecədir. Bir də qızlar bir şey demək istəyirəm. Mənim manikürümlə bağlı çox xahiş edirəm. Mənim bir xasiyyətim var ki, mən ən sevdiyim insan olsun, tanışım olsun, yaxınım olsun, kim olur olsun da yəni ən əzizim belə olsa, uşaqlarımdan başqa. Təbii ki, uşaqlarım fərqli, uşaqlarım ayrı. Uşaqlarımdan başqa nəyim olur olsun, nə qədər çox istədiyim adam da olsun, lap çox istədiyim adam olarsa, məsəl üçün Ləman kimi, Səbiş kimi mənə canımdan canım olarsa, ona 2 dəfə. Amma kənar kim olur olsun, mən ona 1 dəfə deyərəm sözümü. Misal üçün deyərəm ki, bu saç düzümü sənə yaraşmır. Bu makyaj sənə yaraşmır. Bu nə bilim, bu pomadanın rəngi sənin rənginə düşmür deyə 1 dəfə deyərəm sözümü. Artıq onu eləyib eləməmək onun özünə qalıbdır. Mən insan olaraq 1 dəfə fikrimi bildirərəm və susaram. Çox xahiş edirəm. Bəzi xanımlar var ki, eyni şeyi hər vloqda gəlib yazırlar. Eyni məsələni hər vloqda vurğulayırlar. Bəs nəsə bu mənə xoş gəlmir də. 1 dəfə dediniz, çox təşəkkür edirəm, çox sağ olun. Məni düşünürsüz, mənə görə deyirsinizsə, məni düşünürsünüzsə, siz boynunuzun borcunu yerinə yetirmiş sayılın. Dediniz, mən də oxudum. Eləyib eləməmək artıq mənə qalsın. Hər dəfə gəlib eyni şeyləri demək, hər dəfə gəlib eyni məsələni vurğulamaq heç xoş deyil. İstəməyən, xoşu gəlməyən, gözünə xoş görünməyən izləməsin. Məsələn, yazırlar ki, özləri də bilirlər indi kimi deyirəm. Məsələn, yazırlar ki, dırnaqların çox iyrənc görsənir. Ola bilər, sənə iyrənc görünürsə, izləmə. O birisinə iyrənc görünürsə, o da izləməsin. Yəni, mənim dırnağım sənin yaxşı mənada deyim də, yəni necə deyim bilmirəm ki, kobud da alınmasın. Sənin gözünə batırsa, çək gözünü izləmə, yum gözünü izləmə. Yəni, məcbur deyilsən ki, mənim vlogumu izləməyə. Gəlib eyni şeyləri hər vloqda yazmağın yeri yoxdur. Məsələn, tövbə elə, namaza qayıt, tövbə elə, hicaba qayıt. Sən 1 dəfə dedin, mən boynunun borcunu, höccətini tamamladın. Gerisi mənə qalıb, mənim Allahıma qalıbdır. Mənim cəzamı da, mənim mükafatımı da, mənim zərərimi də, xeyrimi də düşünən Allahım var. İcazə verin, biz ondan məsələmizi özümüz həll edək. Demiş oldunuz, uyarmış oldunuz Türkdemiz. Çox sağ olun, var olun. Mən də oxudum, mən də gördüm. Bitdi, getdi. Yəni bunu gələcək vloqda da. O birisi hətta gedib bütün vloqların altına yazmağa inanın ki, gərək yoxdur. Zaten mən onları təsdiqləmirəm. Çox xanımlar var ki, mən heç onların heç bir yazısını təsdiqləmirəm. Özüm oxuyuram. Təsdiqləmirəm, amma hər vloqda da eyni şeyləri yazdığını özüm oxuyuram. Təsdiqləməyəcəm də. Ona görə də yazmayın. Çox xahiş edirəm. Bir mövzunu bu qədər uzatmağa gərək yoxdur. Məsələn, kiməsə söz vurursam, bura mənim kanalımdır. Bura mənim əlimdə olan paylaşımlarımdır. Mən nə istəyirəm özüm paylaşa bilərəm. Ola bilər mən həmin an o duyğudayam, o duyğunu paylaşıram. Bunun qarşı tərəfə söz vurmaq və yaxud kiməsə söz vurmaqla aidiyyəti yoxdur. Mən o duyğudayam o an, o duyğunu paylaşıram. Mənim yaşadıqlarım asan bir şey deyil. Mənim yaşadıqlarım sıradan bir şey deyil. Siz mənim yaşadıqlarımın heç nəyini bilmirsiniz, heç nəyini. Mənim deməyim, bizim yaşadıqlarımızın heç nəyini bilmirsiniz, heç nəyini. Ona görə də yəni buna fikir bildirmək üçün burada bir qəşəng bir söz var idi.
tapsam onu sizlə bura alta qoyacağam, paylaşacağım. O sözü çox qəşəng söz idi, çox xoşuma gəldi. Elə indi kitabı açıb, şəklini çəkib o sözü paylaşacağım orada. O sözdə o insanlara gəlsin elə, o insanlara göndərmə olsun. Normaldır, göndərməyini sevmirəm, amma qoyub bu söz o insanlara göndərmə olsun. Başqa yanı mənim heç kimə söz vurmaq, keçən dəfədəki vlogda dedim ki, heç kimə söz vurmaq kimi bir adətim də yoxdur. Bir məhdudiyyətim, məcburiyyətim də yoxdur. Bizim sözümüz olanda biz gayet də mehriban bir-birimizə sözümüzü deyirik. Ona görə burada mən ona göndərim, o mənə göndərsin. Biz baxın, bir şey deyim. Bu yana necə deyim bilmirəm. Biz Rənayıq. Yəni nə qədər ki biz Rənayıqsa, həddimizi də, sözümüzü də bilirik. Ona görə də gəlin bir-birimizi incitməyək. Bu vlogu da burada tamamlayım. Gəldiyiniz, izlədiyiniz üçün təşəkkür edirəm. Yaxşı ki varsınız, gözəl şərh yazanlar. Çox xanımların həqiqətən də unutmuşam. Artıq mənim yaddaşım biraz zəifdir də. Biraz yox, yəni xeyli zəifdir. Çox xanımları hələ indindir. Misal üçün mənim qərib xanımım var. Onu dünənki vlogda tanımışam ki, bundan öncəki vlogda tanımışam ki, bu həmin adresi mi dəyişib, yoxsa mənim adresini unutmuşam. Bu o həmin xanımdır. Ondan sonra özləri yazmayınca ki, bəs mən sənin köhnə izləyiciməm, onda üstündən vururam, baxıram ki, bu mənə illər əvvəl də yazıbdı. Çoxunuzu unutmaq deməyim də, yəni profilinizi unutsam da, amma ağlıma gəldikcə, xatırladıqca bizimdə təbəssüm yaranır. İllərdir məndən bir yerdə olduğunuz üçün, illərdir mənə dəstək olduğunuz üçün. Xanımın biri yazmışdı ki, bəs biz dəstək oluruq, sən təkəbbür eləyirsən. Xeyr, mən heç kimə təkəbbür eləmirəm. Mən insanları incitməməkdən, səbrimi basmaqdan ötürü, heç onları təsdiqləyib cavab yazmamaqdan ötürü, yəni heç onların üstünə başqalara düşməsin deyə heç onlara yazılarını göstərmirəm. Mən təkəbbür eləmirəm. Mən sadəcə bir alanım var, o alanda öz duyğularımı, öz istəklərimi, öz paylaşmaq istədiklərimi paylaşıram. İzləyəndə özü bilər, izləməyəndə kim izləmirsə yan getsin. Mənimlə olan, mənimlə davam edən, mənimlə çiyin-çiyinə bu yolu gedən bütün xanımları öpürəm, bağrıma basıram. Hələlik.